Salam, hörmətli kanal izləyicilərimiz. Yeni Bakı yaşayış kompleksində 9 mərtəbəli binanın 3-cü mərtəbəsində 3 otağa düzəlmiş yeni mənzilimiz satışa çıxmışdır. Qeyd edim ki, mənzilimiz qupçalıdır. Mənzilin daxili ilə sizləri tanış edəcəm. Girərkən belə bir dəhliz. Mətbəx. Bura mənzilin zalıdır. Qeyd edim ki, mənzilimiz 2 otaqlıdan 3 otağa çevrilib. Bura belə bir deçik otaq. 3-cü otağın qapısı bağlı olduğuna görə ora keçmək olmur. Bura isə mənzilin sanitar boşluğu. Şimdi sanitar boşluğu da kifayət qədər genişdir. Mənzil haqqında ətraflı məlumat almaq üçün aşağıdakı nömrələrlə əlaqə saxlaya bilərsiniz.